Salam hörmətli Maçdağa maç izləyiciləri. Bugün sizlərə deməli Maçdağa qəsəbəsində 2 saat yarımda 4 otaqla bir tanış edirəm. Hal-hazırda evimizin əyətindəyik. Gördüyünüz kimi bura tamet döşənib. Evin bu tərəfində. Düzündür, burada biraz artıq şeylər var, onlar təmizlənəcək. Bura torpaqlıq hissəsidir. Ev bizim de mumu görüntüsü göstereyim size. Ben evin arkasında keçidi var. Evin her iki tarafında padvalı mövcuddur. Otaqlar altına giriş mümkündür. Ev yerden kürsündür. Nihayetini mumu göstereyim size. Size evin otaqlarını Burada deməli evimizin koridor səsi. Gördüyünüz kimi bu dəfə pol vurulub. Bu evdə poldur, yəni laminat deyil. Gözəl belə parlaq laqla. Burada sağ tərəfdə evimizin zalıdır, qonaq otağı. Şəbəkəsiz pəncərələr. Bu dəfə karisim rəydə, qəhvəyə rəydədir. Yəni, bildiğimiz pəncərədən deyil, başqa rəngdir. Burada mətbəx, həmişə kimi yerə şöbək etsirik. Həyəti görmüşü. Onu deyirəm ki, yəni, evimiz tam təmirlidir. Xırda para işləri qalıb. Yəni, onlar da tam hansı təhvil veriləcək. Burada bir kiçik yataq otağıdır. Bu da gecəyimiz 4 otağıdır. Bura böyük yataq otağıdır. Gördüyünüz kimi ev qoşa daşla tikilib, qurban olaraq. Onu da qeyd edeyim. Bura digər bir kiçik yataq otağıdır. Burada isə sanuzeldir, aksesuarlar yığılacaq, ev tam təhvil veriləcək. Onu da qeyd edirəm ki, hər otaqda, koridorda kombi xətt çəkilib. Onu da qeyd edirəm ki, deməli, evimizin sənədi kupçadır, xüsusi mülkiyyət çıxarışdır. Qiymət isə 85 min manatdır. Real alıcıya endirim var. Əlaqə nömrələri aşağıda qeyd olunub, əlaqə saxlayın zəhmət olmasa. Sağ olun.